Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zil düyməsini açmağı unutmayın. Rusiyanın Xarici İşlər Nazirliyi rəhbəri Sergey Lavrov və Müdafiə Naziri Sergey Lavrov Ermənistana gedir. Oxu24.com xəbər verir ki, bu barədə erməni mətbuatı məlumat yayıb. Səfər 21 noyabrda baş tutacaq. Əlavə detallar açıqlanmayıb. Ermənilər üçün Qarabağda yaşayış yeri tapılmır. Oxu24.com Axar Aza istinadla xəbər verir ki, xüsusilə problem Xocalı rayonu ərazisində yaranıb. Belə ki, rayon ərazisində qaçqınların sayı çoxalıb. Sputnik Ermənistan açıqlamasında Xocalı rayonunun administrasiya sədrinin müavini Armin Mangasaryan rayon ərazisində 2230 nəfərin qaçqın düşdüyünü və onların Ermənistana göndərildiyini bildirib. O, Şelli və Xaçındərbətli kəndlərinin boşaldılmasından sonra buradan 400 nəfərin çıxacağını deyib. Ermənilər üçün əsas problem yaşayış yerləridir. Belə ki, Xocalı Ağdam ərazilərindən çıxarılanları Xankəndiyə köçürmək mümkün olmur, çünki həmin ərazidə Şuf və Hadrutdan gələn ermənilərin yerləşdirildiyi bildirilir. Üstəlik, Mangasaryan Ermənistandan Qarabağa geri qayıdan ermənilərin bir hissəsinin də ev tapmaqla bağlı problemlərinin ortaya çıxdığını bildirib. Laçın və Kəlbəcər rayonlarına İrəvanın qanunsuz yerləşdirdiyi insanların da buradan çıxmaqla bağlı problemləri yaranıb. Qarabağ bəyanatına əsasən, bu bölgələri tərk etməli olan ermənilərə yüklərin daşıması ilə bağlı Ermənistanın heç bir qurumu yardım etmək istəmir. İnsanların müraciətlərinə rəğmən dövlət qurumları günahı bir-birinin üzərinə ataraq cavabdeh olmaqdan boyun qaçırırlar. Problem təkcə dövlət qurumları yox, özəl qurumlarla da bağlı yaranır. Dövlətdən heç bir dəstək ala bilməyən ermənilər öz pulları ilə yük avtomobilləri də tapa bilmirlər. Belə ki, onlara bunun üçün deyilən qiymət çox bahadır. Qeyd edək ki, Kəlbəcər Azərbaycana 25 noyabr üçün isə 1 dekabrda təhvil verilməlidir. Ermənistan hökuməti Mehri dəhlizinin açılmasına şərait yaradan 9-cu bəndin ləğv edilməsi üçün Rusiyaya müraciət edib. Onlar üçtərəfli atəşkəs sazişinin 9-cu bəndində Mehri dəhlizinin açılması ilə bağlı müddəanın ləğv edilməsi müqabilində Füzuli-Şuşa avtomobil yolunun Azərbaycanın istifadəsinə verilməsini təklif edir. Naxçıvana yol açılması isə Azərbaycanın əldə edilmiş sazişdə müstəsna uğuru hesab edilir. Bəs maraqlıdır, Ermənistanın bu təklifinə Rusiyanın cavabı nə olacaq? Üçtərəfli bəyanatda belə bir dəyişiklik edilməsi mümkündürmü? Məsələ ilə bağlı Sfera Aza danışan sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarov ermənilərin bu təklifinin gülünc olduğunu və heç bir halda qəbul edilməyəcəyini bildirir. Bu müraciətin qəbul olunmasına inanmıram, çünki sənədə imza atanların hamısı öz öhdəliklərini yerinə yetirməlidir. Bu baxımdan ermənilərin hansısa xahişinin qəbul ediləcəyi gülməli gəlir. Üçtərəfli bəyanat patent şəkildə qəbul edilib. Əgər ermənilərin bu təklifi nəzərə alınırsa, onda demək Laçın dəhlizini də bağlamaq lazımdır. Bu təklif çox məntiqsizdir. Ermənistan hökumətində onsuz da ağıllı adam yox idi müharibə dövründə bu lap kəskin hal alıb. Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi Mülki Müdafiə Qoşunlarının komandanı İlham Abdullayev 20 noyabr 2020-ci il tarixində Şuşa şəhərində Rusiya Federasiyası Fövqəladə Hallar Nazirliyi Beynəlxalq Fəaliyyət Departamentinin rəisi Vladimir Solovyovla görüşüb. Fövqəladə Hallar Nazirliyindən Oxu24.com-a verilən məlumata görə görüşdə Azərbaycanın Dağlıq Qarabağ bölgəsində humanitar məsələlər, o cümlədən elektrik enerjisi, qaz təchizatı və rabitə xətlərinin bərpası məsələləri müzakirə edilib. Tərəflər əməkdaşlığın davam etdirilməsi məqsədi ilə mütəmadi əlavə saxlanılması barədə razılığa gəliblər. Ermənistanın hərbi büdcəsindən 130 milyon dolları ona görə xərclədilər ki, Nikol Paşinyan iki dəfə selfie çəksin. Yeni Sabah AS xəbər verir ki, bu sözləri Ermənistanın hüquq müdafiəçisi Agasi Yenokyan öz Facebook səhifəsində yazıb. O bildirib ki, 130 milyon dollar xərcləyərək 2 ədəd Su-30 hərbi təyyarəsi aldılar. Lakin bu təyyarələr xarab çıxdı və işə yaramadı. Deməli, bu təyyarələr ona görə alınmışdı ki, baş nazir Nikol Paşinyan onlardan birinə minib selfie çəkdirsin.
Hüquq müdafiəçisi onu da nəzərə çatdırıb ki, Ermənistan oliqarxlarının evlərinin qiyməti 3 milyon dollardan az deyil. Qoy onlar evlərini satıb normal silah alsınlar. Artıq yetər məğlubiyyətini qəbul et, məsuliyyəti öz üzərinə götür, üzr istə və sakitcə çıx get. Yeni Sabah az xəbər verir ki, bu sözləri Ermənistanın Milli Təhlükəsizlik Xidmətinin keçmiş rəhbəri, Vətən Partiyasının sədri deputat Artur Vanitsyan başnazir Nikol Paşinyana müraciət edərək deyib. Ermənistanın 5-ci kanal televiziya kanalında çıxış edən Vanitsyan bildirib ki, bugün Nikol Paşinyan qorxu içində yaşayır, lakin Ermənistanın siyasi qüvvələri ona təminat verə bilərlər. Jurnalistin Nikol Paşinyan nədən qorxur sualına partiya sədri maraqlı cavab verib. O qeyd edib ki, bugün Ermənistanda xaos baş verir, ona görə də insanların başı şəxsi problemlərinə qarışıb. Bir müddətdən sonra Azərbaycanla hərbi əməliyyatlarda 5000 əskərin ölümü, boş büdcə, aclıq və səfalət, koronavirus infeksiyasının geniş yayılması, beynəlxalq aləmdə müttəfiqinin olmaması insanları ciddi düşündürəcək. Bütün bunların günahkarı Paşinyandır. Ona görə də onun həyatı təhlükədədir. Bu günahlarla Paşinyanın hakimiyyətdə qalmağa çalışması insanlarda ikrah hissi oyadır. Qeyd edək ki, Ermənistanda 17 siyasi partiya Nikol Paşinyana müraciət ünvanlayaraq onun istifasını tələb edib. Hər gün Yerevanın küçələrində kütləvi aksiyalar keçirilir. Birinci vitse-prezident Mehriban Əliyeva Ağdam rayonunun işğaldan azad olunması ilə bağlı Instagram hesabında paylaşım edib. Bakıvs xəbər verir ki, paylaşımda deyilir. Əziz həmvətənlər, sizi Ağdam rayonunun işğaldan azad edilməsi münasibəti ilə səmimi qəlbdən təbrik edirəm və hər birinizə ən xoş arzularımı çatdırıram. Qoy Azərbaycanda daim sülh, sabitlik, əminamanlıq və təhlükəsizlik hökm sürsün. Qoy ölkəmizdə hər bir ev nur, xeyirxahlıq və səadətlə dolsun. Uca Tanrı xalqımızı, vətənimizi və prezidentimizi qorusun. Qarabağ Azərbaycandır. Koronavirusla bağlı vəziyyət çox ciddiləşib. Bu tək Azərbaycanda deyil, bütün dünyada belədir. Diqqət etsək, görərik ki, kəskin artımlar var. Bu vəziyyətin nə qədər davam edəcəyini demək çətindir. Yəqin ki, istilər düşənə qədər azalma olacaq. Bunu Bakıvsə açıqlamasında millət vəkili Vahid Əhmədov bildirib. Onun sözlərinə görə hazırki vəziyyətdə ölkəmizdə atılan addımları düzgün hesab edir. Müəyyən qədər sərt tədbirlərə ehtiyac var. Çünki insanlar qaydalara riayət etmirlər. Son dövrlər müharibə və şəhidlərlə əlaqədar toplu şəkildə yığışmalar çox oldu. Şəhidlərin dəfnləri zamanı 15-20 min insan bir yerə toplanırdı. Bu da yoluxmaya müəyyən qədər təsirini göstərdi. Amma indi müharibə dayanıb. Buna görə sərt tədbirlərə ehtiyac var. İnsanlarımız maskadan bir mənalı şəkildə istifadə etməlidirlər. Heç nəyə baxmadan və harada olmasından asılı olmayaraq əllər spirtlənməli, məsafə saxlanılmalıdır. Əgər artım olmasa, sərt qaydalar niyə tətbiq olunsun ki? İndiki halda apteklər və ərzaq mallarının satışına icazə verilib. Lisenziyası olan taksilər də işləyə bilərlər. Lisenziyası olmayanlar təbii ki, işləyə bilməyəcəklər. Yəni, bu sərt tədbirlərin həyata keçirilməsi vacibdir. Çünki əhalinin sağlamlığından söhbət gedir. Deputat əlavə edib ki, əgər sabah SMS icazə sistemi lazım olarsa, onu da tətbiq etmək lazımdır. Burada qeyri-adi heç nə yoxdur. Amma hələlik tətbiq edilən ən yaxşı bu sistemdir və baxmaq lazımdır ki, bir həftə ərzində hansı nəticələr olacaq. Əgər azalmalar gedəcəksə, onda SMS icazə sisteminə ehtiyac olmayacaq. Bizə həm də iş lazımdır. İnsanlar işləməli, əmək haqqı almalı, istehsal getməli və ölkənin iqtisadi vəziyyətinə təsir etməməlidir. Hələlik buna ehtiyac yoxdur. İndi bizim şəhidlərimiz, müharibə zamanı yaralı əskərlərimiz var. Biz onların hamısının ehtiyaclarını təmin etməliyik. Bu bizim sosial öhdəlik və vəzifəmizdir. Buna görə işləmək lazımdır. Amma karantin də öz yerində qalır, bu qaydaları pozmaq olmaz. Müharibə vaxtı Hadrutdakı hospitalda çalışan mülki həkim Aynura Hidayətova danışır. Döyüşdən qayıdan əskərlərimizin çoxu yaralandıqlarını gizlətməyə çalışırdı. Ayaqlarını yerə daha bərk basırdılar ki, yaralı olduqlarından heç kim xəbər tutmasın. Qorxurdular ki, yaralı olduqlarını bilsələr, onların növbəti döyüşə qatılmasına icazə verməzlər.
mən o yeniyetmə haqda təxminən bir ay əvvəl oxumuşdum. Adı yadımda qalmasa da 17 yaşında olduğunu dəqiq xatırlayıram. Bıx yeri yenicə tərləsə də müharibəyə qatılmaq üçün bir neçə gün əldən ayaqdan gedib. Yaşı az olduğu üçün səfərbərlik xidmətinin əməkdaşları hər dəfə bir bəhanə ilə onu döyüşə göndərməkdən imtina ediblər. Əl çəkmədiyini görəndə zabitlərdən biri deyib ki, git bir ildən sonra gələrsən. Bilirsiniz, oğlanın cavabı nə olub? Deyib ki, o vaxta kimi bütün rayonlar işğaldan azad olunacaq. Bəs mən haranı alacağım? Dünən axşam bu sətirləri klaviaturda döyəcəyəndə gözüm kompüterin ekranında, qulağım isə televizorun səsində idi. Qəzər TV-də yaralı bir əsgərin döyüş yolundan bəhs edən süjet efirə gedirdi. Qəhrəman əsgərimiz döyüşçü yoldaşını xilas edərkən yaralandığını deyirdi. Mənə ən çox təsir edən bu sözlər oldu. Özüm yaralansam da onu çiynimdən yerə qoymadım. Bir gecə yol gələndən sonra həkimlərin yanına çatdı. Vaxt Azərbaycan əskəri ilə erməni əskərinin fərqi budur. Erməni əskəri güllə səsi eşidən kimi döyüş meydanından qaçır. Azərbaycan əskəri isə yaralı silahdaşını çiyninə alıb zülmət gecədə uca dağları aşır. Erməni əskəri döyüşməmək üçün öz gülləsini əl ayağına sıxır, Azərbaycan əskəri isə yarasını pambıqla, bintlə sarıyıb növbəti döyüşə çıxır. Erməni əskəri 2 qəpiklik qiyməti olmayan iyrənç vücudunu qorumaq üçün təkcə tankını, topunu, silahını deyil, həm də döyüş bayrağını səngərdə qoyub qaçır. Azərbaycan əskəri isə şəhidlik şərbətini gülə-gülə başına çəkir. Buna görə də Azərbaycan əskəri ayıldızlı bayrağımızı Şuşaya sancanda erməni əskəri Xankəndidə ağ bayraq qaldırdı. Üzümüzü ağ edən əskər üzün ağ olsun.